5 oktyabr bütün dünyada olduğu kimi ölkəmizdə də çox minilli müəllim ordusu üçün əziz gündür. Pedagog adına tapınanlar özlərinin peşə bayramını qeyd edirlər. Bəşəriyyətin minillər boyu keçdiyi inkişaf yolu sübut edir ki, hər bir tarixi mərhələdə cəmiyyətin tərəqqisi bilavasitə təhsilin inkişafından, onun əhəmiyyətinin düzgün qiymətləndirilməsindən asılı olub. 5 oktyabrın Beynəlxalq Müəllimlər Günü kimi qeyd edilməsinə dair qərar ilk dəfə 1996-cı ilin oktyabrın 5-də UNESCO tərəfindən verilib. Azərbaycanda müəllimlər günü isə 2000-ci ildən etibarən qeyd edilir. Hazırda dünyanın 100-dən çox ölkəsində bu tarix müəllimlər günü kimi qeyd olunur. Sumqayıt şəhərində də 5 oktyabr Beynəlxalq Müəllimlər Gününə həsr olunmuş tədbir keçirildi. Tədbirdə şəhər icra hakimiyyətinin başçısı Zakir Fərəcov və təhsil işçiləri iştirak etdi. Tədbiri giriş sözü ilə açan şəhər icra hakimiyyəti başçısı Zakir Fərəcov bütün təhsil işçilərini 5 oktyabr Beynəlxalq Müəllimlər Günü münasibəti ilə səmimi qəlbdən təbrik etdi, onlara yeni-yeni nailiyyətlər arzuladı. Ulu Öndər Heydər Əliyevin yenidən hakimiyyətə qayıtdıqdan sonra bütün sahələr kimi təhsil sahəsinin də inkişaf etməyə başladığını, Azərbaycanın təhsil sisteminin beynəlxalq sistemə inteqrasiya olunduğunu qeyd etdi. Vurğulandı ki, son illərdə Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev tərəfindən təhsil sahəsində geniş islahatların həyata keçirilməsi, təhsilin inkişafına, təhsil məsələlərində çalışan işçilərin, əmək haqlarının və tələbələrin təqaüdlərinin artırılması məhz müəllimlərimizin, təhsil işçilərinin zəmanətinə verilən qiymətin təzahürüdür. Zakir Fərəcov, ümumtəhsil ocaqlarının müasirləşdirilməsi və yeniləşdirilməsində Heydər Əliyev fondunun da xidmətlərinin misilsiz olduğunu bildirdi. Şəhər rəhbəri Sumqayıtda yerləşən ümumtəhsil ocaqlarının infrastrukturunun müasirləşdirilməsi istiqamətində görülmüş işlər 2017-2018-ci tədris ilində şəhərin təhsil işçilərinin və şagirdlərin qazandığı uğurlardan danışdı. İcra hakimiyyəti başçısı xalqımızın milli təfəkküründə müəllim adının hər zaman ucalıq, ziyalılıq və mənəvi saflıq rəmzi kimi təcəssüm olunduğunu böyük hörmətlə, yüksək ehtiramla çəkildiyini qeyd etdi. Tədbirdə çıxış edən digər natiqlər təhsil işçilərinə göstərilən xüsusi diqqət və qayğıya görə ölkə rəhbərliyinə özlərin minnətdarlıqlarını bildirdilər. Təhsil inkişafındakı xidmətlərinə görə bir qrup müəllim şəhər icra hakimiyyətinin fəxri fərmanları ilə təltif olundular. Elvira İsmailov, Dünya TV.